Əşət bəy, yazdığınız İslamlı yoxdur kitabı ilə bağlı demək olar ki, xəbərlər səhifə bildir, artıq dini komitədə sizin həbs olunmağınızı tələb edir. Bu məsələyə münasibətiniz necədir? Ya, mən bir şey deyim, məhkəmədə də, hakimin qarşısında da bu məsələni gündəmə gətirdim. Kitabı mən komitəyə verməmişdim əvvəl, həmin oranın ekspertiza şöbəsinin müdürü mənə demişdi ki, sən bu kitabına icazə verilməyəcək. Səbəb kimi də, artıq çünki oradakı səsləndirdiyim bəzi məsələlərin cəmiyyətdə bir mənalı qarşılanmamasına əsas olaraq qeyd eləmişdi. Həqiqətən də mən kitabı komitəyə verəndə, rəy almaq üçün verəndə əvvəllər belə bir qayda var, mətbəə vasitəsi ilə verirsən. Həmin mətbəyə rədd cavabı verildi və mətbəə də özü həmin ərəfədə geri götürmək istədi o məktubunu. Sadəcə olaraq mən getdim orada, özüm həm ekspertiza şöbəsi ilə, həm Mavinlə, orada da söhbətlərimiz oldu. Adamların qeyd elədiyi o idi ki, məsələn, mən baxdım oradakı rəyə, bir səhifəlik, 216 səhifəlik kitaba bir səhifəlik rəy yazıbdılar. Həmin rəydə də təsəvvür edin, bu kitabın məzhəblər arasında bir problem olduğunu qeyd edibdilər, bütün İslam alimlərinin fikirlərinə zidd olduğunu qeyd edibdilər və bu cür iddialar, mən də deyirəm ki, baxın, bu gündən bütün İslam alimləri deyilən bir anlayış yoxdur, məzhəblər bir-birinə qarşı həmişə çıxıbdır, siz hansı məzhəbləri deyirsiniz? Yəni, komitənin bu cürə rəy verməsi, komitədəki hər hansısa bir ekspertin bu cürə rəy verməsi həqiqətən anlaşılan bir məsələ deyil. Yəni, bunu Qafqaz Müsəlmanları İdarəsi desəydi, yenə də başa düşmək olardı ki, həmin onlar konkret olaraq dini işlərlə məşğuldurlar. Amma dini komitənin əslində işi bu deyil. Sadəcə olaraq orada bir ekspertiza var və bu cürə rəy verirlər. İndi məsələnin digər tərəfi nə idi? Məsələn, bu kitabın özü geniş bir layihə olaraq nəzərdə tutmuşam bunu. Yəni, İslamda yoxdur, birinci cild, ikinci cild, 5 cildə qədər davam etdirməyə planlaşdırıram. Yəni, burada qadağan olunan kimi təsəvvür edeyim, belə bir məsələ gündəmə gəldi. Türkiyədən dedilər ki, biz bu kitabı çap eləyərik və Azərbaycan dilində çap eləyərik. Daha sonra Türk dilində də tərcüm edib orada çap eləyərik. Və Türkiyədə çap olundu. ISBN nömrəsi də alındı, yəni rəsmi şəkildə barkodları da üzərinə vuruldu. Və bu şəkildə də satışa da çıxdı. Yəni, təbii ki, mənim burada həmin onun satışından və s. heç bir gəlir nəzərdə tutmamışam. Heç bir zamanda belə bir məqsədim yox idi kitabı yazarkən də. Sadəcə olaraq orada çap olunandan sonra başqa bir ölkədən təklif gəldi. İndi hal-hazırda mən də həmin o ölkələrdən gəlirdim. Orada da təklif olundu ki, məsələn, bir neçə Türk dövlətlərində olan dillərdən birinə tərcümə olunur hazırda. Onun da növbəti ay çapı orada həyata keçiriləcək. Ondan sonra ingilis dilində tərcüməsi may ayın sonuna qədər bitir. Sonra rus dilində tərcüməsi davam eləyir. Türk dilindəki tərcüməsi bu ay bitməlidir inşallah. Yəni, mən də orada məhkəmədə də bunu dedim. Dedim, baxın, həqiqətən mən öz ölkəmi sevirəm. Dünyanın haradasa 60-a yaxın ölkəsində olmuşam. Hər dəfə də gedib, məsələn, öz ölkəmə sevinərək gəlirəm. Yəni, dünyanın ən inkişaf eləmiş ölkələrindən, ən kasıb ölkəsindən qədər hamısında olmuşam. Faktik olaraq deyirəm, baxın, mən istədiyim ölkədə də qala bilərdim, gəlməyə də bilərdim. Amma mən bu ölkəni sevirəm, həqiqətən sevirəm. Bu insanlara hörmətim başqadır. Çünki mən bu yerdə doğulub böyümüşəm. Burada deyirəm, məni niyə didərkən salmaq istəyirsiniz? Ailəm burada, övladlarım burada, təhsilləri burada, hər bir şeyləri. Niyə? Məqsəd nədir? Vergilər Nazirliyinlə şirkətimiz var. Şirkətimizə görə 2 dəfə Vergilər Nazirliyini təsəvvülü məhkəməyə vermək məcburiyyətində qaldıq. Bir dəfə tam olaraq qalib gəldik. Çünki mənim yerimə saxta imza atılmışdı. Ekspertiza xətşünaslıq keçirildi. İkinci dəfə qismən iddiamız təmin edildi. Deyirəm, indi dini komitə ilə bağlı belə bir məsələ. Həqiqətən oranın sədrinə də çox böyük hörmətim var. Yaxşı münasibətim də var. Sadəcə olaraq orada sədr özü dinlə əlaqəli olmadığına görə, yəni dinşünas olmadığına görə, ilahiyyatçı olmadığına görə bu məsələni faktiki olaraq ilahiyyatçı olan bir nəfərə həval eləyib Mavinə və o idarə eləyir bu məsələləri. Həmin adamın da şəxsən bir neçə illər əvvəl də mənim 4 kitabım çap olunmuşdu. Birləşmiş Millətlər Təşkilatı tərəfindən, onların əhali fondu tərəfindən çap olunan həmin kitabımı da icazə vermək istəmirdilər. Oradakı məsələlərdən biri o idi ki, məsələn, bugün Azərbaycan dilindəki Quran tərcümələrində yazılıb ki, qadını döymək olar. Mən isə həmin o kitabımda yazmışdım ki, bu tərcümə xətalıdır, qadının əksinə orada döyülməyindən bəhs edilmir deyə. Təsəvvür edin, komitə sədrinin Mavini, ilahiyyatçı, bunu israrla eləyirdi ki, Elşad Mirdin gətirdiyi bu iddia Qurana ziddi. Amma komitə sədri, məni xoşlamayan bir insan olmasından baxmayaraq, həmin dövrdəki sədr, o qeyd eləyirdi ki, xeyir,
Elşad Minnin bu dediyi həqiqətən doğrudur, məntiqlidir, ağlabatandır və dinində də bu cür olmalıdır deyə düşünürəm. Və həmin dövrdə komitə sədri öz iradəsini ortaya qoyaraq və kitabın da BMT-dən gəldiyini nəzərə alaraq kitabın çapına icazə verdilər. Copyright-ı, yəni müəllif hüquqları bu günlərin Birləşmiş Millətlər Təşkilatında olduğuna görə həmin o 4 kitabın çap olundu, onlar tərəfindən də pulsuz yenə paylanıldı. Amma indi buradakı bir məsələ elədir ki, mən də istəmərəm ki, məsələn, indiki sədirdə oradakı ilahiyyatçıların əlində sanki bir girova çevrilsin. Yəni, bu məsələ ilə bağlı bir böyük bir müşavirə də keçirmək olar, məni də dəvət eləmək olar, ilahiyyatçıları da təqdim eləmək olar. Hətta başqa bir məsələ ilə bağlı sədrin orada birinci mavinin var, Səyyad Aran da dəvət eləmişdi. Və Quranın müqəddəs olub olmaması ilə bağlı dəvət elədiyi iki ilahiyyatçını və orada o məsələləri onlara həqiqətən gətirdiyim kitabın özü ilə İspat eləyəndən sonra sədr mənə dedi ki, sənin inandırıcılıq qabiliyyətin güclüdür, dedi. Yəni, mən nə deyə bilərəm artıq belə bir məsələlərdən sonra? Ona görə bu kitabın mən hakimə dediyimi bir daha qeyd edirəm. Deyirəm, mən istəmirəm ki, bu günlərim həmin o kitab ingilis dilində, başqa ölkələrdə, Azərbaycanda qadağan olunan kitab adı ilə satışa çıxsın. Yəni, mən bunu heç istəmirəm. Amma deyirəm, bu günlərim bu məhkəmədə udussam da, apeliyasiyada udussam da, Ali Məhkəmə də həmin o verilən qərarları qüvvədə saxlasa da, mən Avropa Məhkəməsindən çıxsam, yenə də öz ölkəmin əleyhinə olur. Axı, mən bir kitabdan ötəri öz ölkəmin niyə belə pis təqdim olunmasını istəməliyəm? Valla istəmirəm. Heç bir zaman, yəni həqiqətən səmimi qəlbdən deyirəm, bir kitabla bağlı bir nəfərin rəyinə əsasən bu cürə ajotaj yaradılmanın səbəbi varmı? Baxın, o rəy verənlərin bir nəfər rəy verir, 4 nəfər orada imza atıb. Muavindir, sonra aparat rəhbəridir, ekspertiza şöbəsinin müdürüdür və ekspertdir. Ekspertiza şöbəsinin müdürü həmin dövrdə kitabı tam oxumadığını demişdi ki, sənin fikirlərindən bələdəm. Muavindən soruşdum ki, oxumusanmı? Dedi, xeyr, oxumamışam. Aparat rəhbəri oxumusanmı? Oxumamışam. Oxumadan qol çəkibdilər. Sadəcə Elşad Mirdin düşüncələrini deyir, biz bildiyimizə görə oxumağa ehtiyac qalmadı və bildik ki, bu artıq ekspert oxuyub, biz ona güvənirik və onun dediyinə əsas aldıq. Sonra və mənə də deyilən ilk məsələlərdən biri o idi ki, oradakı dostlarım dedi ki, bu kitabın ilk gündən çıxmayacağının əsas səbəblərindən biri də Qafqaz Müsəlmanları İdarəsinin sədridir. Çünki o adam da bu kitabın çıxmağını istəmir. Baxın, mən də məhkəmədə bir daha dediyim məsələm var. Baxın, burada sadaladığım 7 mövzunun 7-si də dövlətimizin üzərində çalışdığı məsələlərdən biridir. Mənim yox dediyim məsələ, əslində bu günlərim İslama xurafat, bidət deyə ortaya atılan mövhumatlardır. Dövlətimiz isə bu cürə əngəllərin qarşısını almaq üçün mübarizə aparır. Komitə bu kitabı özü çap eləyib insanlara paylamalı olduğu halda qarşısına bir əngəl törətməsi anlaşılan deyil. Mən inanıram ki, cənab prezidentə qədər bu məsələ qalxsa, həmin o insanlar bu kitabdan xəbərdar olsalar, orada yazılanları görsələr, inanıram ki, bu məsələ başqa cür öz həllərini tapacaq. Niyə? Baxın, mən deyirəm ki, bu kitab ölüyə Quran oxumaq yoxdur. Hakimə də dedim orada, protokol bağlanandan sonra. Deyirəm, cənab hakim, baxın, Yasin surəsini oxumurlar. Yasin surəsinin 70-ci ayəsini açıram. Deyir ki, burada Quran ölüyə liyun zirə həyyən, diri olanları xəbərdar eləmək üçündür. Həmin o Yasin surəsində günəşin hərəkət istiqamətindən bəhs olunur. Həmin o Yasin surəsini oxuyub pul qazananlardan bağlı Yasin surəsində deyilir ki, 21-ci ayəsində, sizdən heç bir mənfəət, muz, əvəz gözləməyən insanlara tabi olun. Amma əksinə onlar bizdən muz gözləyirlər, pul gözləyirlər, düzdürmü? Digər məsələ, deyirəm ki, Peyğəmbərimizə bu günlərimi həqiqətən də karikaturasını çəkən müsəlmanlar var. Nə mənada? Təsəvvür edin, 53 yaşlı bir Peyğəmbəri 6 yaşlı Ayşə adlı anamızla nişanlandırırlar, 9 yaşında da ərə verirlər. Bunu da gətirdikləri mənbələri də deyirəm ki, bu da doğru deyil. Heç bir şəkildə mümkün deyil və bunu da əsaslandırıram. Deyirəm ki, bu günlərim dövlət azyaşlıların ailə həyatı qurmasını qadağan etdiyi halda, bununla bağlı cinayət məcəlləsində müəyyən maddələr gündəmdə olduğu halda, mənim yazdığım da tamamilə bununla üstünə düşdüyü halda buna etiraz edilməsini anlamıram. Üçüncü bir məsələ, deyirəm ki, İslamda siğə yoxdur. Yəni, bu günlərim hər hansısa bir qadının kimisə gedib 2 saatlıq, 3 saatlıq arvatlıq eləməsi anlayışı doğru deyil. Dinimizdə haramdır. Deyirlər ki, xeyr, bu, mən deyirəm, yoxdur, olar, deyir, var. Mən deyirəm ki, İslamda imtiyazlı bir qrup, seyidli anlayış yoxdur, deyirlər ki, xeyr, var.
Mən deyirəm ki, bu günlərim İslamda sehir, cadu yoxdur, ekstrasesti və s. bunlar doğru olmayan anlayışlardır. Onlar deyirlər ki, xeyir, bunlar var. Mən deyirəm ki, bu günlərim İslamda anlayış, belə bir təqdim olunan anlayış var ki, cənnətdə kişilərə hurilər veriləcək anlayış, qadınlar veriləcək. Mən də deyirəm, eyni məntiqlə bir qadına da o zaman kişilər, qılmanlar veriləcək, eləmi? Yəni, bu nə məntiqdir, bu nə anlayışdır? Bu məsələni gündəmə gətirirəm, deyirlər ki, xeyir yox, elə kişilərə qadınlar veriləcək. Yəni, mənim gətirdiklərim hamısı bunların əksini göstərdiyi halda, təəssüflər olsun ki, bu günlərim gətirilən iddiaların heç birinin əsası yoxdur. Əsası yoxsa demək olar ki, sizi tapşırılmış bir məsələdir, yəni belə düşünmək olar. Baxın, mən sizə yenə deyirəm, mən bu məsələni komitəyə aparmamışdan əvvəl komitənin ekspertiza şöbəsinin müdürü məhkəmədə də durdu, özü etiraf elədi. Dedi ki, çünki bu Elşad Miri kitabı hələm çap olunmamışdan əvvəl, komitəyə verməmişdən əvvəl, həm çıxdığı televiziya verilişlərində kitabın anonsunu vermişdi, həm yazdığı Facebookdakı sosial mediyadakı statuslarında bu məsələni gündəmə gətirmişdi, həm də bununla bağlı verdiyi müsahibələrdə məsələ gündəmdə idi və insanların biz etirazın olduğunu şahid olurduq. Biz də dedik, o etiraz eləyənlər kimdir? Onları dəvət eləyir. Onlar da deyir ki, lazım olsa biz onları da dəvət eləyərik. Tanımış şəxslər etiraz eləyirmiş. Digər bir məsələ nə idi? Həmin oradakı şəxslər mənə demişlər ki, bəli, kitabına icazə verilməyəcək. Çünki burada birbaşa Mavinin də rolu var. Burada birbaşa Qafqaz Müsəlmanları İdarəsinin sədrinin rolu var. İstəmirlər kitabın çıxmağını. Mənlə bu söhbət davam elədi. Daha sonra başqa bir yerdə belə bir söhbət olub. Mənim bir dostuma, millət vəkili dostuma orada deyilib ki, bəli, sənin dostunun kitabına icazə verilməməsini Qafqaz Müsəlmanları İdarəsinin sədrinin mavini deyib. Həmin o dostum da deyib ki, deyib, o Elşad Mirinin savadı yoxdur. Deyib, lap yaxşı, əlinizə fürsət düşüb. Bu kitaba icazə verin, sonra sizin savadlı adamlarınız çıxsınlar, həmin kitabda yazdıqlarını bir-bir çürüdüb, Elşadı da puç eləsinlər, qalsın ortalıqda. Deyib, bundan gözəl fürsəti niyə dəyərləndirmirsiniz ki? Başqa cür necə əsaslandıracaqsınız? Yəni, bunlar ortada olmadığına görə, bəli, həqiqətən fikirləşirəm ki, konkret olaraq burada bir məsələ var. İndi məsələnin bir də digər tərəfi var, həbs məsələsi ilə bağlı nə idi? Təsəvvürən, kitab Türkiyədə çapdan çıxıb. Mən öz kitabımı öz ölkəmə gətirə bilmirəm. Danışdığım dildə yazdığım kitabımı açıb elə bilən ki, görə bilmirəm. Özbəkistana, Qazaxıstana, Qırğızstana səfərim var idi. Həmin o Türkiyədən olan dostlarımla bəziləri də ora gəlmişdilər, orada görüşdük. Bir yerdə görüşəndə xahiş eləmişdim ki, Türkiyədəki o kitablardan gətirsinlər. Türkiyədə götürüb o kitabın şəklini də çəkmişdim ki, o kitaba qovuşdum deyə. Bunun da bu günləri həmin o adı çəkilən qurumun hüquqşünası məhkəmədə məsələ olaraq qaldırdı ki, bu kitab Elşad Miri sosial media hesabından bunları paylaşıb, kitabı ölkəyə qaçaqmalçılıq yolu ilə gətirib, qadağan olunmuş bir kitabın ölkəyə gətirilməsi qanuna ziddi. Bu məsələ 2 ildən 5 ilə qədər həbsi nəzərdə tutulur və biz bu məsələnin qaldırılmasını istəyirik, deyə gündəmə gətirdi. Hakim təbii ki, bu məsələyə çox, belə, necə deyim, daha gözəl yanaşdı. Yəni, əlinizdə sübut varmı? Facebookdakı şəkilləri göstərdilər. Mən deyirəm, o şəkildəki arxada da bir insan gördüm. O insan ömründə Azərbaycana gəlməyib. Şəkildə montaj deyil. Bu kitab Özbəkistanda çəkilmiş şəkildir. Azərbaycanda da mən bu günlərim həmin o kitabın 5 nüsxəsini çıxarıb, həm komitəyə vermişəm icazə almaq üçün, həm məhkəməyə vermişəm, həm vəkilə vermişəm, həm də qarşı tərəf üçün 1-2 dənə özümdə də saxlamışdım. Bunun şəklini çəkib göstərməyim qəbahətdirmi? Və yaxud da mən istədiyim yerdə o kitabı şəkili çəkib paylaşmağın qəbahətdirmi? Bu günlərim sosial mediyada bu kitabın deyək ki, lab, PDF versiyasını paylaşsam, hər hansısa bir formada Facebook-umu qadağan eləyəcəksiniz? Necə olacaq bu məsələ? Yaşad bəy, bildirdiniz ki, məhkəmədə məğlub olsanız, Avrupa məhkəməsində müraciət etmək olacaqsınız, amma bunu istəmirsiniz. Və bu vaxt iki çıxış olur mən. Ya prezidentə müraciət etmək, prezidentə ilham edə bir məsələyə qarışması və ya Avrupa məhkəməsi. Hansını seçərsiniz? Təbii ki, yenə deyirəm, baxın, mən həqiqətən ölkəmin adının mənfi hallanacaq məsələlərdə gündəmə gəlməsini istəmirəm. Avropa məhkəməsini də araşdırdığımız zaman qadağan olmuş kitabla bağlı orada bir məsələnin işin olduğunu şahid olmadıq. Yəni, bu Azərbaycan adına bir, necə deyim, ləkədir. Çünki bu günlərin bu məsələ əgər orada qaldırılarsa, Azərbaycan kitab senzura edən bir ölkə kimi gündəmə gələ bilər ki, mən bunu heç bir zaman istəmirəm və olacağına da ümid eləmirəm. Amma bu mərhələyə gəlməmişdən əvvəl
Mən istəyəcəm ki, inşallah hər hansısa bir formada, hər hansısa bir tərzdə həmin kitabın bir nüsxəsini ya Türkiyədən, ya başqa ölkələrdə çıxacaq formalarda oradan götürsünlər və həmin o kitab ölkə başçısına hər hansısa bir formada çatdırılsın. Və yaxud da deyək ki, bugünkü birinci vitse prezidentə çatdırılsın. Baxsınlar o məsələyə. Çünki mən özüm 4 illərim Heydər Əliyev fondu ilə bərabər layihə həyata keçirmiş bir insanam. BMT-nin əhali fondu ilə layihə həyata keçirmişəm. Ailə, qadın və uşaq problemləri üzrə dövlət komitəsi ilə birgə bu layihələri həyata keçirmişik. Orada sadaladığım məsələlərdir. Bu məsələnin digər tərəfi var. Baxın, həmin bu günlərim İslamda siğə yoxdur dediyim mövzu 4-8 il əvvəl yazdığım həmin o kitabda, BMT tərəfindən çap olunan kitabda var idi. Sadəcə bu günlərim orada biraz daha genişlədilmiş formasını mən təqdim eləmişəm. Yəni orada icazə verirsən, burada icazə vermirsən. Sonra orada məsələ qaldırılan seyidliyi məsələsi idi. Mənim vəkilim də, Elmar Süleymanov, soruşur ki, həqiqətən Azərbaycan qanunvericiliyinə görə Azərbaycan vətəndaşları qanun qarşısında bərabərdirlər, bərabər deyirlər. Qarşı tərəfin nümayəndəsi deyir ki, bərabərdirlər. Deyir, mənim artıq heç bir sualım yoxdur. Biz nəyi müzakirə edirik? Seyidlik mövzusunu mu? Əgər hakim də gözəl bir şəkildə Aynur xanım qeyd edir ki, gəlin bir uzlaşma yolu tapağın. Dedik, nədir uzlaşma yolu? Hakim qeyd edir ki, həmin o uzlaşma yolu kitabda deyilən bu məsələnin aradan qaldırılması. Mən dedim ki, möhtərəm hakim, mən şəxsən müəllif olaraq həmin seyidlik mövzusunun əgər əsas məsələ odursa, oradan çıxarılmasına razıyam. Amma dedim, komitənin nümayəndəsi buradadır. Digər mövzulara icazə verəcəklərmi? Ayağa qalxıb dedilər ki, xeyir, verilməyəcək. Dedim, o zaman məsələ seyidlik mövzusu deyil. Adam sonra həmin ekspertiza şöbəsinin müdürü durub dedi ki, Elşad Münin ümumiyyətlə danışdıqları məsələlərin hər biri ölkədə məzhəblər arasında problem yarada biləcək bir şeydir. Mən dedim, baxın, elm adamıyam. Mən hər hansısa bir məsələni elmi şəkildə çatdırmağa çalışıram. Siz də qarşı tərəfdən bunu eləməyə çalışa bilərsiniz. Mənim yazdığım kitaba qarşı bir kitab yazıb, həmin kitabı rəddiyə deyilən bir anlayış var, təkzib eləyə bilərsiniz. Yoxsa qadağan eləməklə bu kitabı niyə reklam edirsiniz ki? Niyə bunu daha çox, məsələn, başqa ölkələrdə də bestseller olmasına çalışırsınız ki? Axı, mən buradan heç bir zaman maddi bir məqsəd güdmürəm. Siz amma buna çalışırsınız. Mənim buna ehtiyacım varmı? Yox, yoxdur. Bəs niyə belə bir şey eləyirsiniz? Məqsədiniz nədir? Yəni, bilirsin necədir? Kaş orada çəkiliş aparmaq mümkün olardı. Kaş orada, deyirəm ki, orada yazılanlar protokola hamısı qeyd olunardı. Təsəvvür edin, oranın ekspertiza şöbəsinin müdürü ayağa qalxıb kitabdan sitat gətirir ki, Elşad Miri seyidləri təhqir eləyir. Mən soruşuram ki, orada təhqir nədir? Deyir ki, Elşad Miri kitabına qeyd eləyib ki, İslamda yoxdur adlı kitabda. Bu günlərin seyidlərin özlərinin adının qarşısına işlənən mir sözü yahudilikdən gəlmədi və bu təhqirdir. Mən də deyirəm ki, bu günlərin yahudilərin danışdığı dili siz təhqir hesab edirsinizsə, bu yahudiləri təhqirdir. Bu dilləri təhqirdir. Bu Sami dil qrupuna aid olan ərəb dilinin özünü də təhqirdir. Yəni bu nə cürə yanaşmadır? Deyirəm, əgər ekspertiza şöbəsinin müdürü bu cürə düşünürsə, təsəvvür edin, oradakı ekspertlərin düşüncələri, fikirləri nə gündədir, nə vəziyyətdədir. Ona görə məsələyə bu prizmadan yanaşmağın tərəfdarıyam. Təşəkkür edirəm.